Azərbaycan Respublikasının əməkdar müəllimi, Azərbaycan Bəstəkarlar İttifaqının üzvü, sənətşünaslıq namizədi, alimlik dərəcəsini almış professor Adilə Niyazi qızı Yusifova 1956-cı il iyul ayının 30-unda Bakı şəhərində anadan olmuşdur. 1975-1980-ci illərdə Üzer Hacıbayev adına Bakı Musiqi Akademiyasının Bəstəkarlıq şöbəsində və professor Hacıyevin sinifində təhsil almış. Təhsilini fərqlənmə diplomu ilə başa vurmuşdur. 1975-1999-cu illərdə Asəf Zeynallı adına Bakı Musiqi Texnikumunda konsertmeister nəzəriyyə fənlərindən dərs demişdir. 1991-ci ildən Üzer Hacıbayev adına Bakı Musiqi Akademiyasının Azərbaycan Xalq Musiqisinin Tarixi və Nəzəriyyəsi kafedrasında müəllim, 2006-cı ildən dosent, 2012-ci ildən professor vəzifəsində çalışmışdır. Adilə Yusifova fortepiano ilə orkestr üçün konsert, fleyta və fortepiano üçün 3 miniatür qobay və fortepiano üçün triptik, Azərbaycan xalq rəqsi işləmələri, kamera orkestri üçün 5 konsert piyesi, milli naxışlar, Tapdıq və Vahabzadənin sözlərinə uşaq xoru, kvartet və fortepiano üçün bahar nağılları 7 hissəli kantata, fleyta və fortepiano üçün unudulmuş duyğu piyesi, simli kvartet, səs, klarnet və fortepiano üçün biz eyni səma altındayıq, tar və fortepiano üçün Alov fantaziyası və digər əsərlərini yazmışdır.